6 saylı orta məktəbin 4A, 4B və 8A sinif şagirdləri qarşıdan gələn dünya azərbaycanlılarının həmrəyliyi günü və yenil il münasibəti ilə bayram şənliyi keçirib. Tədbirdə şagirdlər səhnəciklər nümayiş etdirərək ilin bir günü yox, bütün günü həmrəy olmağın vacibliyinə, əhəmiyyətinə diqqət çəkiblər. Tədbirə Şaxta Baba və Qarqızın gəlişi xüsusi sevinclə qarşılanıb. Şaxta Baba və Qarqız əlamətdar günlər münasibəti ilə hər kəsi təbrik edib, xoş arzularını dilə gətiriblər. Tədbirdə obraz uyğun geyimdə ifa olunan rəqslü nümunələri bayram şənliyinə xüsusi röynək qatıb. <Sessizlik> Tədbirdə məktəbin direktoru Furqud Qarayeva təbrikliyi ilə çıxış edib. Buyu <Sessizlik> 2017-ci bu dünya azərbaycanlıqların həmrəylik günü. Və üzümüzə gələn 2017-ci il халğımıza, elimizə, obamıza sülh, əmnəmanlıq nasib etsin. Quy hər birinizin evində sağlam, sağlamlıq olsun. Elimiz, obamız bol ruzi bərəkətlə təmin olunsun. Arzu eləyirəm ki, əziz balalar, bugünkü bu şənlikdə davam etsin. Sizi təhsildə bol-bol nailiyyətlər bura gözləsin. Qarşıdan gələn Dünya Azərbaycanlılarının Həmriəlliyi Günü və Yeni İl münasibəti ilə keçirilən tədbir şən musiqi sədaları altında davam edib. Şevdar Əşhidova MTD